Xəbər verdiyimiz kimi, İran prezidenti İbrahim Rəisinin də içərisində olduğu helikopter ötən gecə qəzaya düşüb. İran lideri və helikopterdə olan Xarici İşlər Naziri Hüseyin Əmir Əbdullahyan, Təbrizin İmam cüməsi Ayətullah Əli Haşim, Şərq Azərbaycan vilayətinin valisi Malik Rəhməti qəza nəticəsində həlak olub. Qəzada İranın hüquq mühafizə qüvvələrinin baş komandanı Briqada generalı Əhməd Rıza Radanın da öldüyü ilə bağlı məlumatlar yayılmışdı. Mehr agentliyi Əhməd Rıza Radanın da ölüm xəbərinin yalan olduğunu yazır. Fərəcdəki məlumatla mənbə agentliyə bildirib ki, Radanın ölüm xəbəri həqiqəti əks etdirmir. Mənbənin sözlərinə görə Əhməd Rıza Radan hal-hazırda gündəlik işlərlə məşğuldur.